Haqqadakı Beynəlxalq Cinayət Məhkəməsinin prokurorluğuna aldığı Rusiyanın həbsinə orderi verilməsi ilə bağlı müraciət edilib. Bu barədə Meduza məlumat yayıb. Qeyd olunub ki, hüquq müdafiəçiləri tələparcı Vladimir Solovyovun, RT telekanalının baş redaktoru Margarita Simonyanın, Rusiya Svodniya media qrupunun rəhbəri Dmitri Kiselyovun, tələparcı Sergey Mardanın, habelə Rusiya Təhlükəsizlik Şurası katibinin müavini Dmitri Medvedevin həbsinə orderi verilməsini tələb ediblər. Bildirilib ki, onların hamısı Ukraynada dinc əhaliyə qarşı nifrətin yayılması kampaniyasında iştirak etməklə Rusiyanın hərbi cinayətlərinə töhfə verirlər. O da vurğulanıb ki, bu davranışlar insanlığa qarşı cinayət kimi qiymətləndirilməlidir. Beynəlxalq İnsan Haqları Federasiyası hesab edir ki, Rusiya Prezident Administrasiyasının rəhbərinin birinci müavini və Rusiya televiziyasında dövlət təbliğatına cavabdə şəxs biri kimi tanınan Aleksey Gromov da Ukraynalıların nifrət nitqi ilə təqib edilməsinə görə məsuliyyət daşıyır. Xatırladaq ki, ötən ilin mart ayında Haqqadakı Beynəlxalq Cinayət Məhkəməsi Rusiyanın uşaq ombudsmanının da həbsinə order verib. O, Ukraynanın işğal olunmuş ərazilərindən uşaqları qanunsuz olaraq Rusiyaya deportasiya etməkdə şübhəli bilinir.